Mən hal-hazırda Bərdədəyəm, əziz tamaşaçılar. Bir araşdırmamızın izi məni bura gətirib. 24 yaşlı Salman Bayramovun ölümü. 2016-cı il, may ayının 7-si. Birdən kəndə bir səs yayılır ki, avtomobil yanır və o avtomobildə çox belə deyək tükürpədici bir səs gəlir. Yaxınlaşırlar avtomobilə. 24 yaşlı Salman Bayramovun yandığını görürlər. Və çox maraqlıdır ki, spirt tökərək yandırırlar. Ana iddia edir ki, şübhələndiyim şəxslər var. Amma 2016-cı ilin may ayının 7-sindən bugünə 150 ailənin yaşadığı bax bu balaca kənddə çox təəssüf ki, hələ də Salmanı yandıranlar tapılmıyor. Salman bu evdə yaşayıb, hə? Bəli, bəli. Burada böyüyüb. Bu ev Salmanın evi. Üçüncü günü dayanmadan oğluma zəng gəldi. Bu da ustaya kömək edirdi. Zəng gələndə oğlum bir an yuxa çıxdı. Ata əsəbləşdi ki, uşaq haradadır? Gələndə dedim atam, hara getmişdin? Atan əsəbləşir, səhər mən mamayın cüməyə içənə gedəcəm. Dedi, ana, xalam çağırmışdı. Səhərisi günü saat 10-u işləmiş, çiskin yağış başlamışdı. Ata dedi ki, maşını salı çəhər, o qaraj nədən ötəridir? Bu çıxdı, elə bildi ki, ata maşını qaraja salıb. Ata çıxır ki, maşın qapıda yoxdur. Qarajın da qapısı açıq. Qayıtdı içəri ki, maşın qapıda yoxdur, Salman hara gedir? Zəng elədi, şey saat 10-dur. 9-dan sonra bu evdən çıxdı. Saat 10-dur, cavab gəlmir. Qonşu kətdən yoldaşı xəstə olan oğlan var imiş. Yoldaşı bura qız olduğuna, atla gəlmiş ki, yoldaşından halı bilsin. Gələndə görür ki, bir maşın yanar, həzin-həzin. Bir pis səs gəlir. Gəlir kəndə hay salır ki, belə bir maşın var. Gedirlər ki, maşın Salmanın maşını. Uşağı vururlar, hansı, harada vururlar bilmir. Vururlar, qoyurlar arxa sidiniyə. Spirt dökür, od verirlər maşına. Amma çiskin yağış yağmış, uşaq da yəngib partlayıb, şokdan ailəndə düşüb. Amma dili yox idi. Biz getib balinsiyada gördük. Başı qırxılandı, saç saxlayardı. Başı qırxılandı, baxdı ki, başı yoxdur. 8 gün saxladıq, 2 dənə professor çağırdıq üstünə. Yanğından zəhərlənmə novat yeridir, o qədər partlayıb, yanğın bir tərəfdən infeksiya, spirt döküldü nə, infeksiya. Təzdənlən başında da küt alətlə dedilər, 2 dəfə ağır zərbi ilə vuruqlar. Hətta sümüyü beynə batmışdı, 2 dəfə əməliyyat elətdirdik. O 8 gün deyərəm ki, hamı yanımda oldu, amma heç nə, bir kəlmə də ala bilmədim balamla. Telefonu tapıldı, ayrı şəkillər də var idi, amma elə bir... Bir şübhə doğuran şəkil döyüldü, deyilib, qovum öylədin şəkilini telefona da salmışdı, komputerə də. Onun üstündən heç nə tapmadım. Çox pul hara gedir? Yəqin ki, maşın adı ilə aldadıb, onu vurdurduq. Vurdurduqları adama yəqin ki, təklif eləyirlə ki, onun üstündə pul var, götür, başında əz yola sal. Bu, elə belə adam işi deyil. Mən onu çağırtdırdım ki, sizin zənginiz olub buna. Dedi, uşağını izləyirdilər, xəbərin yoxdur. Dedim, Arif müəllim, heç nə bilmirəm. Dedi, uşağını döyüblər, xəbərin yoxdur. Dedim, Arif müəllim, bilmirəm. Amma Arif müəllimin oğlu nə danışdıran olub, nə incidən. 10 gün gizləyiblər Arif müəllimin oğlu. Gücüm çatası adam deyil. Hara getdim, mən izlənildim. Mən düşməni bilməliyəm ya yox. Demirəm Arif müəllim düşməni. Kim eləyib, kim elətdirib onu bilir. 100% bilir, o 40 gün içərisində planlaşmış bir iş olub. Halim dedi, bilirəm. Halim Zeynalov, Arifin qaynıdır. Dedi, bilirəm, demirəm. Oğlum gəldi, dedi ki, Halimə dayı. Mən deyirəm, sizin bacınız oğlunun 200%, 100% deyil, 200% bu əhvalatdan sonra bu işdə əli var. Dedi ki, yox, ola bilməz. Mən də dedim ki, arxalı köpək qurt basar bala. O arxalıdır, mən arxasızına qayra bilərəm. Belə deyəndə dedi, xeyr, bunu eləyən bir arxasızdır, yəsizdir. Amma madəm ki, şəkil əhvalatından bilirsin, ki, deyəqin hara qəlbi doğru qoyur. Güya ki, yev çiflər, kef məclisi olub. Oğlum içən olub ki, kef məclisi olub. Dağları aşdım, gəldim.
Gülleri düzdüm geldim. Zülüm elinden. Sizin yanınıza bezdim geldim, bezdim. Tek kırılmaktan. Hedelenmekten korktum geldim. Ona dedim ki, malım yüce size bakalım. Uşaklarım mektebe gelir. Aparıp getirirler korka korka, bilmirik. Düşmenimiz kimdi? Hansıdı düşmen? Ona gözüm her için çetindi, çetin, düzebilmirim.